Şeyh, başka bir sual da olacak. İnşallah suallar çoxdur. Bu bidət əhli aydın məsələdir bu xəstələr. Yəni bir çox qardaşlara hətta elm əhlinə təyin eləyib. Yəni onları murci adlandırırlar. Ancaq baxsa bayaqki məsələyə qayıtmaq istəyirəm mən. Yəni baxsan özləri bir çox yəni əməlləri tərk eləyiblər. Hətta məscidə gəlməyi belə tərk eləyiblər. Hətta bəzi məqamlarda bu saqqalı qırxıb yəni belə bir məsəl var. Yəni o hüccət bunlara çatıb ki, artıq hətta zina da eləmək olar. Çünki ibadət qeyri-ibadət əhlini, yəni o kəslər ki baxmayaraq Allaha yəni ki və Rasuluna iman gətiriblər. Onlar yəni cariyə qismində görüb, yəni normalda yəni halal görürlər. Bu yüzden saqqallarını dökürlər ki, rahat şəkildə biz onlar əməllərini həyata keçirsinlər. Yəni şeyx belə götürəndə yəni ki indi kimin əməli tərk eləyib, kimin əməli tərk etməməsi, yəni məsələsini biraz izah eləyərik. Daha çox kim tərk eləyib? Yəni onlar bizi murciə sayırlar. Ancaq əslində kökünə varsa onlar bir çox şey. Məscidi tərk eləyiblər, cəmaatı tərk eləyiblər, cüməni tərk eləyiblər. Yəni bir çox sunnaları tərk eləyiblər, özlərinə bəraət qazandırırlar. Qardaşım, sən deyirsən, yəni belələri də var. Artıq hətta var. Zina üçün yəni uzun qaldı. Bəli, hətta elə. Yəni, hədir cariyyətdə deyir, problem yoxdur. Torpaqlarda olar. Bəli. Belə əlhəmlə, qardaş, yəni elə sən saydığın hər bir şeylə razı yox və deyirik, biz əməlin tərkini görmürük ki, əməl tərk olsun. Yenə də ən birinci irca nədir və murciliyi nədir, ona baxılmalıdır və onun ətrafında danışılıb həll olunmalıdır məsələ. Ən birinci bunlar şərtlərin qoysunlar ki, murci nədir, irca nədir, hansı əsaslar üzərində qurulur və bizim onlara oxşayan tərəfimiz nədir? Haçan demişik ki, biz əməlin tərk, əməl imandan deyil və əməl tərk olunmalıdır. Biz hansısa əməlin vacib olub, vacib olmaması və üzərində ixtilaf olan məsələ haqqında danışmışıq. Əməlin tərk olunması haqqında danışmamışıq. Adını bu məsələdə, yəni bir dənə namaz da, yəni əsas namazın üzərində ona əsasən qurulur, ircalıq bizə deyilir ki, və hansı ki sahabədən günümüzə ixtilaflı məsələdir. Sahabədən günümüzə ixtilaflı məsələdir. Biz ixtilafı qeyd eləmişik. İxtilafın qeyd olunması ilə, yəni vacib olub olmaması, küfr olub olmaması məsələsində danışmışıq. Niqabın Saud alimləri, Saudiyyədə yəni yaşayan alimlər deyirlər ki, vacibdir. Şeyx Alban Rahmanullah deyir ki, sünnətdir. Bu, o demək deyil ki, əməlin tərk olunması, yaxud da Şeyx Alban belə görürsə, murcidir, yaxud da onu görür. Bu, vacibliyi və vacib olmama məsələsidir, qardaş. Bunu başa düşmürsən. Əsas bunu anla, cinan. Bizim əməli tərk olunması, valla hələ namazın, yəni küfr olub olmama məsələsində ixtilafı biz qeyd edirik və ən mühafizəkar da namazı ən şiddətli dərəcədə qoruyan da, hətta belə desək, yəni küfür görüb, üzərində şiddətlə duranlardan daha çox namazı biz qoruyuruq və qorunmasına çağırırıq və namaza çağırırıq. Və digərlərini inlər, əksəriyyətini, yəni bəziləri, qardaşlar tanıyırsınız, tanıyırsınız ki, saat 11-də fəcri qılanlar və yaxud da qılmayanlar. Yəni, bir dənə söz demişəm, daha dala qayda bilmərəm. Yəni, bu sözün üzərində durmalıyam. Məsələ belənçi idi. Yəni, belə məsələ qurulmur, qardaşım. Əməlin tərk edəni murci görürsən, qardaş qeydilədik ki, eşən edildiğin kimi, bütün əməlləri sən tərk eləmirsən. Hamısını tərk eləmirsən. Hətta, subhanallah, haca qədər, haca ibadətdən görmürlər. Haca qədər. Qardaşım, yəni bu, axı, sən bəzlədilər ki, İslam ölkəsi deyil orada, hac vacib deyil sənə. Subhanallah, yəni əməlin tərkin sən deyirsən. İslamın 5 dənə şərtindən mən birincisində, ikincisində ixtilaf olduğunu deyirəm. Amma sən hacın tərkin olunmasını deyirsən ki, tərk elə. Çünki küfür ölkəsində hac olmaz. Saudiyyə küfür ölkəsi, Məkkə mədinə küfür diyarı və orada hac olmaz deyirsən, qardaşım. Sən əməlin tərkin deyirsən. Mən haqqında alimlərin ixtilaf elədiyini deyirəm. Mən heç sən demirəm ha ona. Demirəm ki, mən deyirəm. Mən deyirəm ki, alimlər deyir. Bu məsələdə ixtilaf var. Sən mənə ittiham edirsən. Mənə nə ittiham edirsən ki? Mən demirəm axı buna. Mən deyirəm ki, alimlər deyir. Amma sən əməlin tərkin deyirsən. Murci kimdir burada? Əvvəlkilərin, bayaq qeyd elədiyimiz kimi, əvvəlkilərin şərin və fitnəsini yığıb özündə, əvvəlkilərin ən azından ibadəti yoxdur. İbadəti yoxdur.
Evet, şey, İbn Abbas Allah'ın danışmağa gelende ağrı kimi deyir, Quran oxuyub vızıldayırdılar. Vızıldan səs götürmüşdü. Rəngləri gecə namazı qılmaqdan sapsarı sarılmışdı. Oruç tutmaqdan. Muhammed Samoğlu'nun vəsifini bizə deyəndə dizləri namaz qılmaqdan qabar bağlayacaq. Alınları qabar bağlayacaq dəfənin ayaqlarında olduğu kimi. Lakin nə fayda verəcək ki? Bir fayda verməyəcək. Əgər sonunda elm durmursa. Görsən mi? Bir dənə elm nədir? Onlar nə görürdülər? Onlar haqq görürdülər. Onlara nə çatmamışdı? Qardaşım, hüccət çatmamışdı. Ən azından onlarla da nə nədir? İbn Abbas radiyallahu anh'a getdi, alim, ümmətin elm dənizi, Quranın tərcümanı, getdi söhbətlədi. Neçə mini qayıtdı onlardan? Çünki elm nurdur, vallahi. Elm nurdur. Asi kəslərə elm verilməz. Şafir rahmahullah zihninin zəifliyindən Vaki rahmahullaha şərtlidir. Deyir ki, şəkautu ilə vakiin su əhifzi. Vakiyə deyir, zihnimin zəifliyindən şikayət etdim. Fə ərşədəni ilə tərkil məasi. Məni deyir, məni günahların tərki yolunu göstərdi. Qardaş, sən hansı elmdən, nurdan, hidayətdən danışsan ki, başdan, təpədən, dırnağa qədər günahlar zülmətinin və bataqlığının içərisindəsən. Hansı nur görəcəksən? Ax, sənin gözü o bataqlığın lıqqası, çirki-çirkabı tutub sən görmürsən. Fə ərşədəni ilə tərkil məasi. Məni günahları tərk eləməyə sövq elədi. Dedi ki, günahları tərk et. Bu elm nedir? Nurdur. Bu elm hansı ki, sən almaq istəyirsən, öyrənmək istəyirsən və deyirsən ki, öyrənə bilmirəm. Nurdur. Və nurullahi lə yuqtəlil asi. Və Allahın nuru da asi kəslərə verilməz. Asi kəslərə verilməz. Sən nə inirsən, qardaşım? Təpədən dırnağaçan, asilikdə və günahdasan. Təpədən dırnağaçan ibadətdə olan Şeyx Albanimizi, Şeyx İbn Bazımızı, Şeyx İbn Hüseyimizi fimə nazım, yəni bizim zənnimizdə və lə nüzəkkə aləllahi əhədə və Allah yanında kimsə də təmizə çıxadmır. Lakin biz gördüyümüzə hökum veririk və zahirə hökum veririk. İbadətin içərisində olanlara birinə murci, birinə patişah, saray alimi, birinə nə bilim nə, birinə heyznifəs alimi. Qardaş, bu nə deməkdir ki? Yəni, vallahi, hansı, yəni, bu cürəti sən hardan tapırsan, ona mətəl qalmışam. Sələflər deyir ki, danışmağa və suallara cavab verməyə, insanlara fətva verməyə ən cürətliləri ən savadsızlar olur. Ən cürətlilər ən savadsızlar olur. Çünki o kimin adından nəyi danışdığını bilmir. Bu nəyə qayıdır? Allah subhanahu wa ta'alanı tanımağın zəifliyinə. İmam Malikə sual verəndə susardı. Dayanar belə. Uzun müddət dayanar. Bu şeyləri elmsiz danışmaq şeyində qeyd eləmiş orada var. Hamısı. Mənbə kimi orada qeyd eləmiş. Ola bilsin kimi sadə yadından çıxar. Susur. Deyirlər ki, gördük sualdan əvvəl sən sustun. Cavab verməzdən əvvəl sustun. Niyə? Deyir ki, sual veriləndə cavabı və özümü tərəziyə qoydum. Cənnəti və cəhənnəmi gözümün qabağına gətirdim. Bu cavabımla nəyi istəyirəm? Nə cavab verəcəm? Niyə cavab verəcəm? Cavab verdiyimin şəriətin adından danışdığım kimdir? Və bu sual məni hara apara bilər? Onu düşündüm. Ondan sonra cavab verir. Cənnəti və cəhənnəmi düşündüm. Sən düşünmədən danışsan, qardaş. İmam Zəhəbi, Allah ona rəhmət eləsin, deyir ki, cəh və tədil alimləri insanlara hökum verənlərdir bunlar. Cəhənnəmin qapısına yaxındırlar. Bunlar insana hökum verirlər ki, bundan hədis götürmək olar olmaz. Sən insanın dininə hökum verirsən, sən alimlərə hökum verirsən, alimin əti zəhərlidir, qardaş, yaxınlaşa bilmərsən, iynəsin həlaş olacaqsan, bədbax olacaqsan. Yəni, özü həlak edəcəksən. Yəni, qardaşlara nəsiyyətim və mənim yox, qardaş, yenə də deyirəm, alimlərin nəsiyyəti, şeyxlərin nəsiyyəti. Biz kimik ki, bu dində biz heç kim. Vallahi, yəni, dəfələrlə demişik, yenə də deyirik, Allah subhanallahdan da istəyirik, bizdə, ya zamanımızda, ya bizdən sonra elə böyük elm tələbələri çıxacaq ki, Mədinə tələbələri onların yanında kiçik bir onların məclisində oturub elm alan dərəcəsində olacaqlar. İstisna deyil ki, hansısa bir tayfadan dəstəsən, böyük bir alimlər çıxsın.
İstisna da öyle, bizdə də ola bilər. Şərtdə öl mədnət eləməsi olsun. Lakin nəsiyyətimiz odur ki, qardaşım, alimlərin verdiyi nəsiyyətinə, Bəyax Şeyx Alban Rahmanullahın nəsiyyətini qeyd elədim ki, elm almaq və bunun üzərində səbirli olmaq, davamiyyətli olmaq, davamlı olmaq, elmin mənbəyindən götürmək. Bu elm dindir. İbn-i Sina Rahmanullah deyir ki, bu elm dindir. Yəni, bu danışdığın var, ha? Sən dindən danışırsan. Bu din var, ha? Bilirsən kimindir? Bu dinin sahibi bilirsən kimdir? Allah subhanahu ta'ladır. Ehtiyatlı ol, diqqətli ol. Nə danışırsan sən? Ağza gələn tulla orada, tulla burada. Vallahi dəfələrlə Şeyx Albanın bilmirəm dediyini eşitmişəm. O, subhanallah. Şeyx Albanın bilmirəm dediyini eşitmişəm. Vallahi ki, elə məsələlər olub ki, o məsələləri mən, yəni, haradansa digər yerdən cavabını eşitmişəm, hansısa bir alimdən. Şeyx Abbad deyir, bilmirəm. Subhanallah, səndə cürətə bax. Şeyx Abbad, Allah onu qorusun, hifzahullah. Bəzi məsləhiyyə, məfsədiyə və digər şeylərə baxır, cavabını deyir, cavabda susur, cavab vermir, bilmədiyini də bilmirəm deyir. O yolu onlar görürlər. Çünki alimdir, mirasçıdır. Və o mirasa uyğun da dəvət edir. Heç bir alim vallahi cəhalətə dəvət eləməyib. Və dəvət elədiyi bu dinin sahibinin Allah olduğunu bilimlər. İlk öncə Allah subhanahu təala öyrənirsən. Rububiyyət səndə tam şəkildə olur. Uluhiyyəti öyrənirsən. Bütün insanların nəfsində rububiyyət əksərində, yəni inhiraf, dönmüş nəfslərdən başqa. Hər bir kəs Allah subhanahu təala bilir. Hətta o Məkkə müşrikləri, hansı ki Muhammed səhəm onları öldürürdü, onlar da bilirdilər. Soruşsaydın, yerləri və göyləri kim yaradıb? Ləyəqulun Allah. Allah deyəcəkdilər. Lakin ikincisini bilmirdilər. Yəni, tanıdığın o rəb, o ilah, o məbud ki var, yalnız ibadətlər ona olunmalıdır. Və alimlərimiz bizə bax o mirası öyrədir, peyğəmbərlərin mirasını. Gözəl şəkildə sənə başa salır. Bu mirası götürdüyü kimi elə də ötürür. Nur üzərində. Başa salır ki, bax, bu şəriət, bu din ki var, ha, o Allahındır. Danışdığın Allahdandır. Ya qeyri şey danışmalısan və sənin Allahdan başqa şəriət indirən Rəbbin olmalıdır, ya da alimlərin və miratçıların dediyin deməlisən. Çünki onlar Allah və Rasulunun dediyin deyirlər. Bizə çatdırırlar. Sən nə isə deyirsənsə, qardaş, sən Allahla insanlar arasındasan. Və o araya necə girmirsən, ona fikir verməlisən. Sən orada aracı rolunu oynayırsan. Çünki bizim ümmətdə Muhammed s.ə.v-dən sonra nə Rasul, nə Nəbi gəlməyəcək. O aracı deməli, vəzifəsini kim daşıyacaq? Alimlər daşıyacaq. Və sən o yüklə yüklənmək istəyirsənsə, ya həlak olacaqsan, o yükün altında əzlib murdar olacaqsan, ya da layiqincə daşıyacaqsan. Və biz bu yükü daşıyırıq demirik, ha? Biz bu yükü çatdırırıq. Çatdırırıq. Bax, Şeyx İbn-i Seymin Rahmanullah Zadül Müstaqlinin şərhində orada gətirir. Deyir ki, Allah Subhanahu wa ta'ala deyir, qiyamət günü mə də əcəbtumul mursəlin deyəcək. Siz rasullara nə cavab verdiniz onların gətirdiyi şəriyyətə və dəvətə? Adamlara və yaxud da kitablara nə dediniz yox? Təqlidi, həvaya ittibanı, yəni nəfsə ittibanı, ağla ittibanı, tabi olmağı, təqlid eləməyi burada qadağan edir. Rasullara nə cavab verdir? Rasulların yükün daşıyan və bizə çatdıran kimdir? Allah alimlərdir. Alimlərdir. Rasullara necə cavab vermək lazımdır, onu bilmək üçün elm almaq lazımdır. Elmi dəlillərlə bilmək lazımdır. Şeyx İbn-i Hüseymin Rahmanullah bunu deyir. Rasullara nə cavab verdir? Cavabı bilmək üçün sualı bilməlisən sən. Yəni, nəyə icabət elədin, nəyi qabul elədin, nəyi inkar elədin, bunu bilmədən sən eləyə bilmərsən, nə də çatdıra bilmərsən. Onda nəyi bilmək lazımdır? Alimləri bilmək lazımdır. Çünki onlar bilirlər. Allah s.ə.q. şəhərdən onlar bilirlər. Bu qədər qardaşım, nəsiyyət. Şeyx, yəni, bir şey qeyd edeyim. Yəni, belə normalda baxanda, hal-hazırdakı reallıq, yəni onu göstərir ki, əslində elm murciuların özləridir.
Çünki bir çox əməlləri onlar özləri tərk edirlər. Yəni belə çıxır. Çünki belə deyəklər. Biz yenə də əqidəmizə görə, ehtiqadımıza görə, sələfin mənhəzinə görə kiminsə, neydəsə ittiham eləmirik. Öz silahları ilə özlərinə cavab verirsə, bəli. Hətta yəni onlara təkfirçi, xavariz və digər şeyin deyilməsindən də, yəni mən çəkinirəm. Nəyə görə? Çünki bilmir. Yəni namaz qılmayan cahilə üzr tapırsa və üzr varsa və üzrlüdür deyilirsə, cahillik üzr görülürsə, onlara da yəni cahildirlər. Taammud eləyəndən başqa. Mutaammid, yəni bu bilərəkdən və bilir və qəsdi dinə zərbə vurmaq, dini çevirmək, dinə qarşı gəlmək, sünnəti öldürmək, sələf əqidəsinə inkar edib pozmaq o deyil. Qəsdim o qardaşlar var ki, hansı ki nə ediblər? Külək gəlib, hava dəyib, nə ediblər? Yəni sanki bunlar dəyişiblər. Aydındır? Olardı ki, onlara hansısa bir adın deyilməsi, o özü bilmir ki, o nədir, nə deyir, nə inir, niyə deyir, nə üçün deyir. Yəni, əzbərlənmiş şablondur. Eyni şeyi təkrarlayacaq. Deyirəm ki, əlhəmdə, qardaşım, mən sənin arası çox gözəl. Düz deyirsən, mən üçün şəriətin başqa qismindən danış, bir dənə söhbətlə, bir dənə nəsiyyətlə. Bilmir, nə danışacaq sən? Buna əzbərlik baxı. Proqramlaşdırılıb da, başqa şeydir. Məsəl üçün, şeylər var ki, kompüterlər var ki, sual verirsən, cavab verir. Mən ona ərəbcə sual versəm cavab verəcək? Yox. Çünki bilmir axı. Ona proqramlaşdırılmayıb. Və sanki bu proqramdır, yazılıb. Eyni şeylər deyirlərsən. Hamısından söhbətdə eyni şeylər. Və bu barədə də qardaşların çoxlu dərslər var. Qulaq alsın onlara, dinlənilsin, götürülsün. Və qardaşlar çox deyiblər və çox danışırlar. Və əksər hallarda belə şeylərə elə də çox fikir verməyin. İbadətlə məşğul ol, ibadətlə məşğul ol və nəsihətlə belə elə. Ki qardaş, yəni ibadət öyrək. Kiminsə hökmü verməmək, kimdənsə hökm qaldırmaq. Yəni, sənə əsas üzərbə düşən nədir? Özü, aləvi, cəhənnəm odundan qoru. Bu şəkildə sən, sənə aid olmayan bir məsələyə girişmiş olursan. Sən bunun əhli deyilsən. Nədir sən? Sən özü, sənə deyilməmiş yüklə yükləmişsən. Sənə deyilmişdir, ged ora. Sən, məsələn nə idi? Buradan o başa gedib, sona çatmaq. Sən nə edin? Yerdə nə gördün, götürdün. Tozdan, torpaqdan, çirkdən, çirkabdan. Sənin gedişin zəiflədi. Ağırlaşdın, yoruldun. Ya yarı yolda qalacaqsan, sona gedib çata bilməyəsən, ya da həlak olub, o yükün altında əzilib həlak olacaqsan. Onun üçün, qardaş, sənə yüklənməyən yükü nəyə yüklənirsən? Səni məcbur edən nədir buna? Nədir? Niyə yüklənirsən? Elhamdülillah. Hər biriniz başçısız, əlüzün altında olanlardan soruşulacaqsız. Səndən soruşulanların sən yetərincə onların haqqını verə bilməmsən. Sən mənim haqqımı nəşə soruşursan? Mənim haqqımı, mənim cavabımı, mənim aid olan şeyləri sən cavab verəcəksən? Sən cavab verə bilməyəsən. Qardaşım, sən dediyivə, sözvə, hamısına tabi oluram. O zaman ki, oxu cinan, elmdən cinan. Savadda ol cinan, alim ol cinan, vallahi ən birinci mən sən dizin dibində oturub səndən dərs alacaq. Alim ol cinan, qardaşım. Yəni, ümmətin dəvətçiləri və başçıları cahil olmamalıdır. Elimli və savadda olmalıdır. Nura göz görə-görə çağırmalıdır. Kör olmamalıdırlar. Aydındır, sən görə-görə çağırmalısan bunu. Allah razı olsun. Amin, cəzəkəllahu xeyr. Və sallallahu nəbiyyə Muhammədə aləyhi və səlləm.